Salam dəyərli izləyicilər. Bu günləri Binəqədi rayonu Binəqədi qəsəbəsində belə bir 3 otaqlı həyət evimiz satışa çıxıb. Evimiz yerdən kürsülüdür. Bura bir padval hissəsi, baxın. Bura isə ikinci padval hissəsidir. Gördüyünüz kimi. Xudmani həyət hissəsi var. Belə bir koridor sistemi var evin. Sağda belə bir qonaq otağımız var. Səliqəli şəkildə evin istilik sistemi, kombi xətləri təchiz olunmuşdur. Belə bir mətbəx yeri var evin. Belə bir yataq otağı hissəsi var. Bu isə ikinci yataq otaq hissəsidir. Burası evimizin sanuzeridir. Aksesuarlar quraşdırılmayıb, amma tam təhvil veriləcək. Bu evlə maraqlananlar bizlərlə 724 əlaqə